Hörmətli cənab başnazir, hörmətli qonaqlar, xanımlar və cənablar, ilk növbədə cənab başnazir sizi Azərbaycanda səmimiyyətlə salamlayıram. Azərbaycana xoş gəlmisiniz. Bizim görüşlərimiz müntəzəm xarakter daşıyır. 6 ay bundan əvvəl biz Gürcüstanda sizin qonağınız idik. Bugün siz Azərbaycandasınız. Mən Gürcüstanda olarkən Çıxeta rayonunda olmuşdum. Bugün siz Qəbələ rayonundasınız. Hesab edirəm ki, bu çox yaxşı bir ənənədir. Çünki beləliklə biz həm Gürcüstanın, həm Azərbaycanın maraqlı tarixi yerləri ilə də tanış oluruq. Və bu bizim dostluğumuzu daha da gücləndirir. Gürcüstan və Azərbaycan uzun illər bir-biri ilə sıx əlaqədədir. Biz dostuq, müttəfiqik, xalqlarımızı, qardaşlıq əlaqələri bağlayır və bütün müzakirə olunan məsələlər bir məqsədi güdür ki, iki tərəflə əməkdaşlığı dərinləşdirək və xalqlarımızın gələcəyi üçün lazım olan bütün addımları ataq. Bugün bir çox önəmli məsələlər müzakirə edilmişdir və əldə edilmiş razılaşmalar əsasında biz gələcək fəaliyyətimizi də quracaq. Təbii ki, Gürcüstan və Azərbaycan bugün Avropanın enerji təhlükəsizliyi üçün önəmli rol oynayan ölkələrdir. Bu rol getdikcə artır və əlbəttə ki, bizim aramızda olan dostluq əlaqələri və bu sahədə əməkdaşlıq Avropanın enerji təhlükəsizliyi üçün də böyük töhfədir. İldən ilə Azərbaycan təbii qazının Avropa istiqamətinə ixracı artmaqdadır. Bütövlükdə bu il Azərbaycan dünya bazarlarına 24,5 milyard kubmetr qaz ixrac edəcək və ildən ilə bu rəqəm artır. Və keçən il Avropa İttifaqı ilə imzalanmış anlaşma memorandumuna əsasən biz 27-ci ilə qədər Avropa məkanına, təkcə Avropa məkanına 20 milyard kubmetr qazın nəql edilməsini təmin etməliyik və əminəm ki, biz bu rəqəmə çatacağıq. İndiki geosiyasi vəziyyəti nəzərə alaraq, əlbəttə ki, enerji təhlükəsizliyi məsələləri bütün ölkələr üçün ön plana çıxır və uzun illər Azərbaycanın şirkəti SOKAR Gürcüstanda uğurla fəaliyyət göstərir və mənə dünən verilən məlumata görə SOKAR Gürcüstanda 11 min kilometr uzunluğunda qaz xətləri çəkmişdir və beləliklə 830 mindən çox abonentə təbii qazı təmin edir. Və gələcəkdə energetika sahəsində əməkdaşlığın yeni istiqamətləri üzrə biz fəal işləyəcəyik. Daha doğrusu bu iş artıq başlanmışdır. Keçən ilin sonunda Azərbaycan, Gürcüstan, Macaristan və Rumıniya önəmli sazişə imza atmışlar və bu ilin fevral ayında Bakıda yaşıl enerji layihəsinin birinci rəhbər komitəsinin iclası keçirilmişdir. Bu, geniş miqyaslı layihədir və əlbəttə ki, bu layihənin uğurla həyata keçirilməsi həm 4 ölkənin birgə fəaliyyəti hesabına mümkün olacaqdır. Eyni zamanda bildiyiniz kimi Avropa İttifaqı da bu layihəyə çox böyük önəm verir və təsadüfi deyil ki, Avropa Komissiyasının prezidenti imzalama mərasimində də iştirak etmişdir. Təbii ki, iki tərəfli əlaqələrimizin önəmli hissəsi nəqliyyatla bağlıdır. Burada da bütün işlər uğurla gedir, plan üzrə gedir. Orta dəhlizin həyata keçirilməsində Gürcüstan və Azərbaycan uğurla fəaliyyət göstərir və əlbəttə ki, növbəti mərhələdə yük daşımalarının
həcminin artırılması istiqamətində əlavə addımlar atılacaqdır. Mən keçən il və bu il Mərkəzi Asiya ölkələrinə dəfələrlə səfərlər etmişəm və bu il hələ edəcəyəm və beləliklə yeni yüklərin orta dəhliz üzrə nəql edilməsi üçün çox gözəl imkanlar var. Və burada həm bütün inzibati məsələlər öz həllini tapmalıdır. Tarif siyasəti vahid prizmadan həll edilməlidir. Eyni zamanda yüklərin cəlb edilməsi üçün və nəqli üçün birgə səylər atılmalıdır və təbii ki, bugün bu məsələdə geniş müzakirə olunub və hələ olunacaq. Bu əsas fəaliyyət istiqamətləridir, amma təbii ki, Gürcüstan-Azərbaycan əlaqələri sadaladığım sahələrlə məhdudlaşmır. Bizim əlaqələrimiz bir çox sahələri əhatə edir. Müdafiə sənayesi, təhsil, mədəniyyət, turizm, texnologiyalar, kənd təsərrüfatı, əlbəttə ki, ticarət dövriyyəsinin artırılması üçün lazım addımlar atılır. Və əminəm ki, bugünkü Cənab Başnazirin səfəri bizim əlaqələrimizə yeni təkan verəcəkdir. Hörmətli Başnazir, bir daha xoş gəlin.